zarjgal kaç sigaretin kırığı. Ondan sonra sigareti bak bura koymuştum diye bura. Günün kabağında kalın maşın. Bak sigaretin bir tanesi burada. Ondan sonra bir tanesi burada. Bu da sigaretin şeyi, paskası. Paska görünü avrat şu bir tane bakın. Zarjgal kalıp günün kabağında ama paska ne bil. Hava vurup da oldum sonra bu kalıntı şey. Diye buralarda dırhamış tam sigaret. Yani size de məsləhətim budur ki aslan sigaret çeken adam bura Qafqaz. Buna bak sigaretin bir kırığı burada. Bütün hər səhmədiyim yerler var da. Bütün hər yer sigaret yaxşı maşın yanı biləmir. Mən də oturmuşam maşına deyirəm bu zarjalka nə gəzir burada. Baxıram qırıqdır. Sonradan yadıma düşür ki yerəsi yəqin ki bu şey olur. Gün vurub bunu. Qoymuşum qabın içindədir. Hələ sigaret qabının içindədir. Bəlkə də ona görə yanı biləmir maşın. 7300 dənə sigaret var da belə dağıldı çıxdı getdi. Sizə də məsləhətim budur ki yandıranı günün qabağında qoymayın. Bakı sığorta. Yarımçıq yox. Tam sığorta.